seyrişen gül yatarsan, həmişə bahara gülşen çağırsan, ne güzel yaraşır at sənə yağdan. Bəli, bir vaxtlar Ağdam Qarabağın toy otağıydı. Amma həm də təkcə toy otağı deyildi. Ağdam həm də Qarabağın və bütövlükdə Azərbaycanın dayaq nöqtəsiydi. 15 il əvvəl Putsalçağır oylağının bu dayaq nöqtəsinin damları qaraldı. 15 il əvvəl Ağdam işğal oldu. Birləşmiş Ştatlarından olan həmsədri Matthew Braza'nın Ağdama səfərindən sonra dediklərindən. Mən Ağdamda olanda bu şəhər mənə 2-ci dünya müharibəsindən sonra xarabalığa dönmüş Varşavanı xatırlatdı. Mən bu şəhərin sakinlərinin hisslərini yaxşı anlayıram. Amma baş verən faciənin miqyasını anlamaq bir o qədər də asan deyil. 15 il əvvəl işğal edilən sadəcə bir rayon mərkəzi deyildi. Erməni silahlı birləşmələri 15 il əvvəl yaranmış situasiyada Qarabağı və bütövlükdə Azərbaycanın dayaq nöqtəsindən məhrum etmişdilər. Hansısa bir əcnəbinin bu reallığı sona qədər dərk etməsi çox çətindir. Həm az ona görə ki, biz indi sadalayacaqlarımızın heç birini çoxları bilmir. İndi söyləyəcəklərimiz uzaq keçmişdə qalan faktlar deyil, yaxın tarixin reallıqlarıdır. 1987-ci il. Məhz 1987-ci ildə erməni separatçıları havadarlarının dəstəyi ilə aktiv fəaliyyətə başlamışdılar. Amma Azərbaycanlı balası Rahib Məmmədov Gürcüstanda öz beynəlmələcilik borcuna yerinə yetirərkən həlak olmuşdu. Onlarla gürcünü ölümünə xilas edən rahib Ağdamın Marızlı kəndində anadan olmuşdu. O öz insanlıq borcunu yerinə yetirdi və həlak oldu. Amma bir il keçmədi, onun doğma rayonu erməni həmlələrinə tuş gəldi. Sovet beynəlmələciliyi isə susdu. Rahib Məmmədovu yetirən Ağdam torpağı bu dəfə oğullarını vətən üçün sipər olmağa səfərbər etdi. Bu 88-ci ildə erməni iddiaları baş qaldıranda dayaq nöqtəsi adlanacaq bir ünvan vardı – Ağdam. Bu həqiqəti ermənilər və onları havadarlıq edənlər də yaxşı bilirdi. Onlar yaxşı bilirdi ki, torpağından qovulan, evləri talanan Qarabağlılar da, Qarabağa yardım etmək istəyənlər də Ağdama üst tutur. Düşmən yaxşı bilirdi ki, Ağdam Azəri türklərinin dayaq nöqtəsidir. 1988-ci ildə Ağdam Qarabağ savaşına qalxdı. Ağdam şəhəri heç vaxt işğal oluna bilməzdi. 1988-ci ildən Ermənistan tərəfindən Azərbaycana başlanan təcavüzdə ilk atışmalar, ilk qığılcım, təcavüzün ilk addımları məhz Ağdama tərəf yönəldilmişdir. Bu təbiidir, çünki Dağlıq Qarabağa gedən yollar hamısı Ağdamdan keçirdi. Eyni zamanda Dağlıq Qarabağda yaşayan ermənilər daima Ağdamla əlaqədə olmuşdular. Ağdamın nə olduğunu yaxşı bilirdilər. Və Ağdamın tarixini də yaxşı bilirdilər. Ağdamın keçmişini də yaxşı bilirdilər. Ağdamın insanlarının da nə qədər dəyanətli, nə qədər cəsarətli olduqlarını da yaxşı bilirdilər. Strateji nöqteyi nəzərdən də şübhəsiz ki, Ermənistan təcavüzünün qarşısı alınması üçün Ağdam çox əhəmiyyətli bir nöqtəyidir. Və Ağdam qorunmalıdır, Ağdam saxlanılmalıdır, Ağdam müdafiə olunmalıdır. Ağdamın işğalına heç vaxt yol verilməzdi. Ağdam cəmaatı Ağdamı da qoruya bilərdi, Şuşanı da qoruya bilərdi, Laçını da qoruya bilərdi, başqa bölgələri də qoruya bilərdi. Ümumi liderin verdiyi bu qiymət əslində Ağdamın Qarabağ savaşında rolu nədən ibarətdir sualına birbaşa cavab verir.
Danılması faktdır ki, Qarabağ savaşına ilk qalxan Ağdam oldu. İlk şəhidlər verən Ağdam oldu. Ən çox şəhid verən də məhz Ağdam oldu. Qarabağ müharibəsində şəhid olanların beşdə biri məhz Ağdamlılardır. İndi gördüyünüz bu kadrlar erməni iddialarına qarşı 1988-ci ildə Azəri türklərinin ilk təpkisi hesab oluna biləcək mitinqlərlə intihalıb. Ermənilərin 1988-ci ilin fevralın əvvəlindən başlayan mitinginə cavab məqsədi ilə şəhər meydanına toplaşan insanlar kimdən nəyi tələb etməyi yaxşı bilirdi. 10 dənə balam var, 40 dənə də nəvəm var. Balalarımı, inşallah, inşallah, bunlar hamısı mənim balalarımdır, qardaşlarımdır. Cavanlar qorxmuyor, qorxmuyor, qorxmuyor. Əslində bu miting nəzərdə tutulmamışdı. Etirazını bildirmək üçün mərkəzə toplaşmış Ağdam cəmatını sakitləşdirməyə yönələn bu miting Respublika rəhbərliyinin problemə çevik müdaxiləsini tələb edirdi. Aydın məsələ idi ki, rəhbərlik yaranmış vəziyyətə aydınlıq gətirə problemi nizamlaya bilməyəcək. Ona görə də elə həmin mitingdə rəhbərliyə cəmi bir gün vaxt verildi. Bir gün. Həmin gün insanlar içərisində taleyinə ilk şəhidlik yazılacaq iki gənc də vardı, Əli və Bəxtiyar. Bəli, onlar şəhid oldular. Əslində bu cavanlar bir millətin torpaq uğrunda qan tökməyə hazır olduğunu bildirdilər. Amma bu hazırlıq düz istiqamətləndirilmədi və bəlkə də kimlərsə narahat oldu bu hazırlıqdan. Ağdamın və həm də tək Ağdamın yox, bütövlükdə Azərbaycanın xilası üçün bu torpaqdan boy götürən Şirin Mirzəyev, Allahverdi Bağırov, Yaqub Rzayev, Asib Məhrubov kimi oğullar düşmənin gözünə ox olmaya bilməzdi. Bir başqasına və ondan sonra istirahat olmalıdır Bakıya ki, ay qardaş, icazə verirsən mənim anam başımızı qırırlar, biz də cavab atacaqlar. Ermənin gücü bizə çatmaz. Onu qoy bütün dünya, bütün xalqımız eşitsin bu, mənim bu dediklərimi ki, beş vaxtı erməninin bizə gücü çatmaz. Bura texnika lazımdır, bura canlı qüvvə, silah lazımdır, bu da ayrı söhbətə gedirlər. Mən də Ağdamı gücdə, Ağdamı saxlamaqdan ötəri bura texnika lazımdır. Yoxsa o iclasda, hamısı o yığıncaqlar, heç bir bizə lazımdır. Məsələn, şaxlamaq lazımdır, nə də mənim Ağdam cəmatı. Çünki atılan bombalar bizim şalların başına düşür. Bəzən Ağdamın işğala məruz qalmasında və bu istiqamətdə uğursuzluğa səbəb olan ən ciddi amil kimi özün müdafiə batalyonları arasında koordinasiyanın olmaması göstərilir. Bəli, Ağdamda bir yox, xeyli sayda özün müdafiə batalyonu var idi. Bəzi hallarda bu batalyonlar arasında anlaşılmazlıq da ola bilirdi. Amma ümumi məqsəd uğrunda onların birgə fəaliyyətini heç kim dana bilməz. Bir fakt, Xocalı işğal olunan gün Ağdamda yerləşən batalyonların demək olar ki, hamısı hücuma keçdi. Müxtəlif istiqamətlərdə olan bu hücumlar heç bir qüvvə tərəfindən mərkəzləşdirilmiş qaydada həyata keçirilmirdi. Ancaq həmin gecə keçirilən əməliyyatlarda bir-birinə və sonda Xocalı cəmatına kömək etmək üçün heç kim heç nəyə əsirgəmirdi. Mühasirədə qalan dinç sakirlərin böyük bir qismi məhz bunun sayəsində xilas ola bildi. Ağdamda batalyonlar arasında koordinasiyanın olmadığını söyləyənlər həmişə olub və əslində onlar reallıqlardan daha çox dırnaqarası arzularını söyləyiblər. Fərarilər üçün torpağı qorunmaqdan imtinaya bundan yaxşı bəhanə tapmaq bəlkə də mümkün deyil. Ağdam isə münaqişə başlayan ilk gündən son günə qədər vətənə sədaqətli olan oğullar sayəsində Qarabağ münaqişəsinin episentrində oldu. Ağdamın işğalından 15 il ötdü. Artıq 15 ildir ki, Ağdam Qarabağın toy otağı deyil. Bugün Ağdamda olan əcnəbilər oranı 2-ci Dünya müharibəsindən sonra xaraba qalmış Avropa şəhərlərinə bənzədirlər. Amma Ağdama düşmənin münasibəti təkcə bununla yekunlaşmır. Düşmən yaxşı bilir ki, gec-tez bizlər Ağdama sahibliyimizi bərpa edəcəyik. Sahibliyimizi bərpa etdikdən sonra isə Ağdam bərpa olunacaq. Düşmən isə bu prosesin gecikdirilməsi üçün hər bir addımı atır. Bugün münaqişə zonasında basılmış minaların yarıdan çoxu məhz Ağdam ərazisindədir. Amma heç bir maniyə Azərbaycan əskərinin yolunu kəsə bilməz.